Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala nebiyyina Muhammed ve aleyhi ashabi ecmain. Elhamdülillah çok hoştu ki bugün güzel bir kardeşle bir yerdeyik. Bizim çok hürmetli ilim talebemiz Abdurrahim Müellim, hoş gelmişsiniz. Bize de hoştu, Allah razı olsun. Son zamanlar birçok talebelerle biz samimi söhbət edirik, suallarımızı veririk, cevapları alırıq ve kardeşlerden de güzel təsiratlar gelir. Ve hakikaten hoştu ki bugün de bir yerdeyik ve hakikaten İslam güzel bir nimettir. İnsanı hem bu dünyada hoşbaxt etmek için, hem de ki ahirette Allah'ın razılığını kazanmak için yegane din, yegane yol, yegane hayat tərzidir. Ve biz baxanda İslam'ın nimetleri çoxdur insanlara verdiği. İstər şəxsiyyətin inkişafında, həm mənəvi cəhətdən, həm fiziki cəhətdən, İslam'ı yaşayan insanlar bir çox bəlalardan uzaqdır, bir çox dövrün xəstəliklərindən uzaqdır. Mənəvi cəhətdən öz qəlbindən bir rahatlıq tapırlar, Allah öz Rəbbini tanıyırlar, ona yalnız ona ibadət edirlər. Və həmçinin şəxsiyyətdən əlavə olaraq cəmiyyətlərdə də, əgər cəmiyyət İslam'ı yaşayırsa, orada da böyük bir uğurlar qazanırlar, böyük bir nimətlərin şahidi olurlar. Ve tarix de bunu gösterip, o Ərəbistan ölkəsi ki, harada ki İslam cücərməyi başladı, eğer onun evvelki vaxtına biz baxsaq ve etraf ölkələrin evvelki vəziyyətlerine baxsaq, həm maddi cəhətdən, mənəvi cəhətdən, elmi cəhətdən, texnologiya cəhətdən ve sonra İslam gələndən sonra oradaki hansı proseslər baş verdi ve nəyin ki o bölgə inkişaf elədi, həmçinin başqa dünyanın ölkələrinə belə elm, mədəniyyət transfer etməyə başladı. Və biz İslam dünyaya yayıldıqca bəşəriyyətə çox böyük alimlər verdilər. Bəşəriyyət İslam ölkələrindən öyrənməyə başladı. Böyük universitetlər tikildi və bu da yəni ki tarixi faktlardır. Və İslam yüz illərlə demək olar ki bəşəriyyətə hər tərəfli olaraq bir hökm sürürdü. Həm də xidmət göstərir. Həm də xidmət göstərirdi, sözsüz ki. Çünki bizim dinimiz sülh dinidir və yalnız insanlığı xilas etmək üçün gəlib. Lakin müəyyən tarix getdikcə və müəyyən də həmçinin bizim Peyğəmbər s.ə.v-in dedikləri haqq olaraq oldu həqiqətən insanlar, yaxud Ömər radiyallahu dediyi kimi müsəlmanlar yalnız İslamla izzətlənirlər. Yəni, bu reallıqları da biz görməyə başladıq və bizim həmin inkişaf etmiş Müslüman bəşəriyyətdə vermiş, töhfələrini vermiş İslam cəmiyyətləri dünya elmləri tərəfindən geriləməyə başladılar. Və bu da onların zəifləməsinə səbəb oldu. Və hətta o dərəcədə ki, qeyri-İslam dövlətləri istər elmi, texnologiyada inkişaf etməyə başladılar və istər-istəməz Müslüman dövlətləri onlardan asılı vəziyyətə düşdülər. Məsəl üçün, 20-ci əsrdə demək olar ki, bir çox Ərəb ölkələri müstəmləkədə idilər. Siz Avropa ölkələri və orada inkişafdan söz gedə bilməzdi və onlar çalıyırdılar. İstəyir Afrikanı, istəyir Ərəb ölkələrini, bütün onların xam malını daşıyırdılar və s. Yəni, öz inkişafları üçün istifadə edirdilər. Və son haradasa bir 70-80-100 ilə yaxındır ki, İslam ölkələri yenidə inkişaf etməyə başladılar və s. Yəni, bu dünya cəhətdən artıb bu faktor, bunu da Peyğəmbər sallallahu əleyhi və səlləm əvvəlcədən bunu bildirmişdi. Alimlər bu arada da kitablar yazırlar. Və indi mən sualın biraz geniş olmasına baxmıram. Mən istəyirəm bu vəziyyəti biz nəzərə alaq, olmuş bir ekskursiya edək tarixə ki, siz də bunu dini cəhətdən, yəni ki, izahını verəsiniz. Həmçinin də dini cəhətdən baxsaq bir gün müsəlmanların halına, çox təəssüflər olsun ki, bizim müsəlman coğrafiyasını götürsək, təxminən 40 neçə ölkədir. Bunların, demək olar ki, əhalinin əgər faizlə götürsək, əksəriyyəti bizim müqəddəs kitabdan uzaqdır. Çünki müqəddəs kitabımızda adicə Allah əmr edib namaz qılmağı, baxırıq ki, İslam coğrafiyasının əhalisinin əksəriyyəti bunu icra etmir. Bunu icra etmir və hətta dini yaşayan insanlara görürsən ki, dinə çoxlu yeniliklər, bidətlər adlandırırıq da biz onun şəri termində qarışıb, əqidədə böyük problemlər olur və bir-birinə düşmən vəziyyətlərdir. İslamı yaşayan ölkələrdir. Buna baxmayaraq bir-birindən çox soyuq münasibətlərdir. Yəni, bir vahid, bir müsəlman qardaşlığı yoxdur, belə deyək. Yəni, görürük ki, dini məsələlərdə də bir gün problemlər var.
yani sırf Peygamber sallallahu aleyhi ve sellemin Qurana ve sünnəyə belə deyək də əsaslanan əqidə çox azdır. Çox az yaşırlar. Bax, bu barədə mən sual vermək istedim ki, siz bax, bu məsələlərin kökünü, səbəblərini və çıxış yollarını nədə görürsünüz? Bismillahirrahmanirrahim. Elhamdülillah. Və salatu və salamu alə rəsulə nəbiyyəni Muhammedin və alə əliyyə və sahbihi əcməin. Əmə bəd. Həqiqətən də yəni, bu toxunduğunuz məsələlər önəmli məsələlərdir. Bu hər hansı bir toplumun, cəmiyyətin yox, bu ümmət məsələsidir, İslam ümmətinin məsələsidir. Və əlbəttə ki, İslam uc Allah tərəfindən insanlara bir mərhəmət olaraq, bir nemət olaraq göndərilib. Və Allah Teala Qurani Kərimdə də göndərdiyi dini insanlar üçün bir nemət adlandırır. Nemət nə anlamdadır? Nemət, yəni bunda yalnız insan üçün xeyir ola bilər. Yəni insanlara, bəşəriyyətə burada heç vaxt ziyan ola bilməz, şər ola bilməz. Ona görə də İslam bir mənalı olaraq insanlar üçün nemətdir və İslamda bütün xeyirlər dində, İslamda cəmləşmişdir. Sadəcə olaraq bunu insanlar baxıb görməlidirlər ki, bu həqiqətən də nemətdir. Əlbəttə ki, yəni bir tərəfdən xeyir varsa, xeyrin əksinə şər də var ki, hansı ki, bu xeyrin qarşılanmağa çalışacaq. Və tarix boyu həmişə qərb dövlətləri, yəni o vaxt indi qərb deyəndə əsas Avropa ölkələri idi, hansı ki, İslamın qarşısında dururdular. Yəni onlar çox cəhd edirdilər ki, hər cür vəsilə İslamı parçalasınlar, müsəlmanları parçalasınlar və daxildə təfriqələr, çəkişmələr, çaxnaşmalar və s. bunları alovlandırıb müsəlmanlara zəiflətsinlər. Və bu da zaten tarixdən yəni bir aspara araşdıranda açıq aydın görsənir ki, onlar həmişə içəridə müxalif bir qüvvə tapanda onu içəridən parçalayıb zəiflətməyə çalışıblar. Və əsrlər boyu bunu cəhd ediblər. Lakin müsəlmanlar həmişə yəni bu belə deyək də təbliğatın qarşısında dayana biliblər. Niyə görə? Çünki biz dinimizə nə qədər yaxın olsaq, biz dini təməllərimizə nə qədər yaxın olsaq, nə qədər ona biz iki əlimizlə açıb qucaqlasaq belə dırnaq arası desək, o qədər də o şübhələri biz dəf edə biləcəyik. O hücumların qarşısına ala biləcəyik. Çünki bizim əlimizdə daha yüksək dəyərlər olacaq. Biz artıq Allahın kitabına, Peyğəmbərimizin əmirlərinə, qadağalarına riayət edərək məsələlərə qiymət verəcəyik və aradan bu belə deyək də şübhələri, problemləri qaldırmış olacaq. Lakin o vaxt ki, müsəlmanlar zəifçilik göstərdilər, artıq və bu zəifçilik nədən irəli gəldi? Zəifçilik təbii ki, indi tarixdə hamımız görmüşük, amma insanlar nə vaxt ki, dinlərində zəiflədilər, onlara gələn dünya malı məsələsində, yəni pul, para, eş, işrət və s. bu kimi məsələdə zəiflədilər. Bu zəifçilik nədir? Yəni, necə ki, Ömər İbn Xəttab, siz qeyd etdiyiniz bir söz var ki, biz elə bir qövmük ki, Allah Teala bizə İslamla izzət verib. Yəni, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem və onun əsabələri Ərəbistan çöllərində yaşamış, yəni çöldən gələn bir insanlar idi. O vaxt onlar Bizansın önünə gəlirlər, Fars imperiyasının önünə gəlirlər. Onlar Ərəblərə çox kiçik baxırdılar. Deyirlər ki, siz çöldən gəlmiş bədəvə adamlarsınız, siz dəvədən başqa heç nə tanımırsınız. Amma onlara elə bir iradə göstərdilər ki, onların gətirdikləri döyüşə o böyük fillər, nizam-intizamlı qoşunlar, dəstələrlə və s. hamısı aciz qaldılar. Niyə? Çünki onların qəlbində iman gücü var idi, onların mənəviyyəti güclü idi. Ona görə də İslamın təməli qoyulub güclü mənəviyyatla. İnsanlar güclü mənəviyyatı itirəndə artıq onlarda böyük bir boşluq əmələ gəlir, yəni müsəlmanlardan gəlir söhbət. Ona görə də yəni, bu zəifçilik buradan əmələ gəldi və hətta belə deyək də, bunun bir səbəbi budursa, müsəlmanların zəifçiliyin bir səbəbi. İkinci səbəbi isə ondan ibarətdir ki, İslam şəriəti bizə mərhəmətli olmağı öyrədir. Yəni, dinimiz bizə mərhəmət üzərində təlim verir. Hələ hətta Quran-ı Kərimin 114 surəsindən biz baxsaq, bütün surələr, bir surə istisna olmaqla hamısının əvvəlində Bismillahirrahmanirrahim ayəsi gəlir. Yəni, mərhəmətli və rəhimli Allahın adı ilə. Bu bizə nəyi öyrədir? Allah Teala bizə öz mərhəmətini aşılayır. Və müsəlman da təbii ki, bu kitabdan qidalandığına görə istərsəməz ətrafındakı insanlara mərhəmətli olur. Düzdür, bu gün İslamı radikal, qəddar, baş kəsən kimi təqdim etməyə çalışırlar. Və belə bir formal olaraq belə bir təsəvvürlər yaradılar insanlarda. Amma bu təbii ki, öz əksini tapmırdı şəriətdə. Dinimiz mərhəmət dini olduğuna görə vaxtı ilə müsəlmanlar hakim olanda Avropalılara qarşı, qərb dövlətlərinə qarşı ədalətli davranırdılar. Yəni, onlara yaşamağa aman verirdilər, onlara əmrəmanlığını təmin edirdilər. Hətta təslim olan məsəl üçün qalanı mühasirə təslim olurdu.
yəni belə deyək ki, İspaniyada olan bir tarixi hadisələrə baxsaq, o vaxt ki, məsəl üçün müsəlmanlar İspaniyada fətihlər eləyəndə, yəni bir qala əhalisi bütünlüyə təslim olur və imzalayırlar ki, razılaşma olur, sülh razılaşması, hamıya aman veriləcək. Və müsəlman sərkərdələr bunu qarşılayırlar olduğu kimi və olduğu kimi də icra edirlər. Heç kəsə zülm eləmirlər, heç kəsin burnunu belə qanatmırlar. Amma onun əksinə olaraq, bir əsrdən təxminən və ya 150 ildən sonra eyni hal müsəlmanların başına gələndə xristiyanlar onlarla sülh bağlayırlar, amma qalanın qapıları açılandan sonra orada bir nəfər belə, hətta uşaqları belə qətlə yetirirlər, bir nəfər oradan sağ çıxmır. Çünki müsəlmanlar ədalət prinsipi ilə, mərhəmət prinsipi ilə hərəkət ediblər, amma onlar isə tam əksinə. Və ona görə də onlar bu qəddar missiyaları ilə, qəddar hissiyyatları ilə müsəlmanlara qarşı çox aqressiv davranıblar. Biraz üstünlüyü əldə edəndə, yəni deyək ki, texnoloji bir üstünlüyü əldə ediblər. Onu heç bir vəclə müsəlmanlara öyrətməyiblər. Evet. Deyiblər ki, nə badə onu müsəlmanlara öyrədəsiniz. Biz bu gün də bunun şahidi oluruq. Baxaq bizim yəni, Qarabağ dərdimizə. Neçə illərlə, məsəl üçün, ermənilər təbii ki, xristiyandırlar, qeyri-müsəlmandırlar və onlar olan davranışa baxaq, bizim Azərbaycanın onları göstərdiyi davranışa baxaq. Təbii ki, bizim dövlətimiz İslami dəyərlərdən çıxış eləyərək mərhəmətli olmaq prinsipləri ilə onlara hətta deyir ki, gəlin yaşayın Qarabağda. Amma qaydaq məsələnin kökünə ki, deməli, əgər müsəlman ahirəti üçün çalışmırsa, deməli, dünyasını da itirir. Belə demək olar mı? Şübhəsiz ki, yəni hərəkəti olmur, belə deyək. Əlbəttə, yəni burada belə deyək də, bu kompleks bir yanaşma olmalıdır müsəlman tərəfindən. Yəni müsəlman belə deyək də, əlbəttə ki, onun üçün açar kilidlər var. Məsələn, Allaha iman və axirətə iman. Allah təala Quran-ı Kərimdə ki, Allaha iman gətirin və axirət gününə iman gətirin. Niyə? Çünki Rəbbinə iman gətirirsənsə, bir gün hesab verəcəyin yer axirətdir. Axirətdə unutmamalısan. Həmçinin dünya sevgisi ola bilər ki, elə qəlblərə, məsəl üçün mən nəyə görə gətirəm, bu Monqol tatarlarım ki, başladı hücumları müsəlman ölkələrinə. O zaman artıq müsəlmanlar, yəni dünya nemətlərinə, dünya nemətlər çox idi və onlar ölmək istəmirdilər. Onunsa ki, ondan qabaq ki, nəsillərdə müsəlmanlar Allah rızası üçün gedirdilər cihada, belə deyə, ölkələri fəth edirdilər, haqq yolunda deməli, canlarından keçmək bunlar qorxu yox idi. Bəli. Lakin sonra o orta əsrlərdə elə bir period başladı ki, bunlar ölümdən qorxmağa başladılar. Sonra hədisə də gəlib, o Peyğəmbər səsən buyurub ki, nə vaxt ki, siz inəklərin quyruğundan yapışacaqsınız və mal dövlətə düşkün olacaqsınız, o zaman deyil, Allah da sizin üzərinizə elə bir zəlillik, yəni rəzillik gətirəcək ki, yəni onu yalnız nə qaldıra bilər? Təzədən imana qayıtmaq qaldıra bilər. Yəni, əlbəttə ki, müsəlmanın təməli nə ilə qoyulubsa, biz necə ki, Ömər İbn Xattabın sözünü misal gətirdik. Yəni, dinimizin kökündən biz ayrıldıqca bizim üzərimizə daha çox baskılar gələcək, daha çox problemlər üstələyəcək bizi. Ona görə biz qayıtmalıyıq kökə. Çünki bizim qarşımızda biz İslamı təməllərlə yanaşanda, qarşıdakı isə qəddar olaraq, amansız olaraq və hiyləgər olaraq və yəni min cür çirkin oyunlardan çıxaraq bizi üstələməyə, əlbəttə ki, biz zəifləsək, o bizi gəlib üstələyəcək və hətta zülüm deləyəcək. Hətta mən sizə deyim ki, onların belə də, indi sözsüz ki, indi Avropada belə öz dinlərini yaşayanlar çox azdır. Bəli, bu gün elə. Ateizm fikirlərindədir. Hətta dinlərini yaşayanda onların xaç yürüşləri olub. Bəli. Hətta onların nə qədər qəddar olması o xaç yürüşlərində tarixi faktlar kimi bir gün var. Hətta onlar özləri etiraf edirlər ki, biz orta əsrlərin bir qəhrəman obrazını seçmək istəyəndə Salahuddindən başqa bir obraz seçə bilmədik. Bəli. Çünki bu həm bir mənəvi cəhətdən yetkin bir insan kimi, həm belə mərhəmətli bir sərkərdə kimi, həm gözəl bir döyüşçü kimi, yəni hər tərəfli şəxsiyyət görülə yalnız müsəlmanlardan. Bunu etiraf edirlər özləri. Mən zaten məcburdurlar, çünki haqq elə bir şeydir ki, insan onu acil olsa, yəni etiraf eləmək məcbur qalır. Yəni zaten elə Salahəddinin vaxtında da eyni hal bayaq dediyimiz o aman vermək, əhdlərə sadiq qalmaq. Yəni Salahəddinin vaxtında onlar nə qədər əhdləri pozurlar. Abraham, bax indi bir gün cavanlar, mən də məsəl üçün universitetdə institutda təhsil alan zamanı baxmayaraq ki, ibadət etmirdim. Ancaq özümü müsəlman sayırdım və müsəlmanın belə heysiyyətini çəkməyə və bizə çox təsir edirdi ki, bir gün biz baxırdıq, müsəlmanlar geridə qalıb texnologiya cəhətdən, elm cəhətdən və istəmirdik ki, və həmişə bizi düşündürürdü. Niyə görə biz axı geridə? Vaxt deyil, axı bizim tariximiz olub axı. Yəni, bu fakt açıq aydın görsənirdi ki, həqiqətən sən İslamı cəmiyyət olaraq, dövlət olaraq yaşayanda Allah-u Teala da bərəkət verirsən. Çox sahələrdə artıq qalib gəlirsən.
İndiki bizim cavanlar da onda belə tövsiyə etmək olar mı ki, dinlərini öyrənsinlər, kifayət qədər tanısınlar din. Çünki bir gün cavanlar müxtəlif bilirsiniz, ideyalar yayılır, müxtəlif belə bir nəzəriyyələr var və s. cavanlarımız görürsünüz, din etiqad məsələlərində müəyyən səhvləri yol verir. O da nə üçün? Çünki onlar həqiqətən, belə deyək, İslamı öyrənib, onun həqiqi elmi prinsiplərini bilmirlər, xəbərləri yoxdur. Və onları da xaricdən sizin deyən ki, o hiləgərcəsinə İslamı həmin o müəyyən bir obrazda göstərirlər, müharibə edən, terrorist və s. belə deyək də. Yəni, bundan çıxmaqsa o mütləq özü İslamını öyrənməlidir. Yox, şübhəsiz ki, müsəlman, yəni, ümumiyyətlə, hər bir sahədə belədir. Yəni, insan nə etdiyini və hansı yolla getdiyini bilməlidir. Yəni, insan naməlum bir yol gedəndə artıq orada onun çaşması, azması, yolunu itirməsi labüddür. Ona görə də müsəlman, əlbəttə ki, öz dinini öyrənməlidir. Çünki bu, Allah-u Teala bizə əmridir. Allah-u Teala, fəaləm ənəhu lə iləhə illallah. Allah-u Teala əmr edir ki, bil. Yəni, birinci bizə elmi öyrədir ki, birinci bil ki, sən kimə ibadət edirsən, nə üçün ibadət edirsən, bunu bilməlidir müsəlman. Əlbəttə, müsəlman dinində halal və haramı bilməlidir. Yəni, bütün bunları bilməlidir ki, həm özü yaşasın, həm də lazım olanda onun qarşısında bir, belə deyək də, hər hansı bir qeyri bir müsəlman və ya müsəlman cildinə girmiş kimsə onu azdırmağa çalışsa, onun qarşısını ala bilsin. Əlbəttə, bu mütləq şəkildə... Allah sizdən razı olsun. Yəni ki, bu geniş mövzudur bilirəm. Lakin bizi narahat edən mövzu olduğu üçün sizin də fikrinizi bilmək istədik. Təşəkkür edirəm. Allah sizdən razı olsun. Allah elinizə bərəkət versin sizə. Amin. Təşəkkür edirəm mən də sizə. Allah razı olsun. Çox sağ olun.